Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Kardiologiya İnstitutu ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə açılmışdı. Bu müddət ərzində böyük inkişaf yolu keçmişdi və hazırda bu müəssisə böyük elmi potensiala və klinik praktik təcrübəyə malikdir. Qeyd etmək lazımdır ki, bu elm ocağında yüksək ixtisaslı, təcrübəli, peşəkar alim həkim kollektivi çalışır. Onlardan 10-a yaxın elmlər doktoru, 30-a yaxın tibb üzrə fəlsəfə doktorudur. Onlar kimi xəyalları, istəkləri, vicdanları ilə insanlığın xidmətində duranlar, yaşatmağı seçənlər də məhz onlardır. Onların cəbhəsi xəstəxana, silahları bilgiləridir. Heç tanımadıkları birinə sevinç bəxş edirlər, digərinə isə həyat. Həyatla ölüm arasındakı kiçik bir xətti hər zaman döyünməyə vadar edib, ürəklərimizin ritmini dəyişənlərdir. Onların içində xəta ola bilməz. Edilən hər səhv bir insan həyatıdır çünki. Həyatımızın ritmi ürəyimizdəki döyüntülərə, ürəyimiz isə məhz o kardioloqlara bağlıdır. Onlar ürəklərimizin səsini duyan Elmi Tədqiqat Kardiologiya İnstitutunun əməkdaşlarıdır. 2019-cu ildə Elmi Tədqiqat Kardiologiya İnstitutunda Azərbaycanda ilk dəfə olaraq xroniki ürək çatışmazlığı olan xəstələr üçün geniş reabilitasiya proqramı başlanılıb. Son ildə institutun rəhbərinin effektiv və məqsədyönlü fəaliyyəti sayəsində maddi texniki baza yenilənmiş, bütün şöbələr yeni və müasir avadanlıqlarla təchiz olunmuşdu. İnstitutun klinik şöbəsi 140 çarpaydan ibarət olub, xəstələrin tam ixtisaslaşmış müalicə almaları üçün lazımi texniki vasitələr və dərman ləvazimatları ilə təmin edilmişdi. Elmi Tədqiqat Kardiologiya İnstitutunda test nəticələrinin sistemə avtomatik inteqrasiyası ilə dəqiq, sürətli, ödənişsiz, fasiləsiz laboratoriya xidməti fəaliyyət göstərir. Elmi Tədqiqat Kardiologiya İnstitutu ilə 45 ildir ki, ürəklərimiz əmin əllərdədir. Geridə qoyulan 45 il, bir insan ömrü onların inkişafına, bizim isə xeyrimizə işlədi. Hər addım bizi həyata bağlayan bir döyüntü oldu. 2021-ci il zəfər ili ilə başlayaraq, 2023-cü il Heydər Əliyev ilinə həsr olunmuş elmi konfranslarla tibb, xüsusilə də kardiologiya elminə saysız töhfələr verildi. Respublikada ilk dəfə olaraq xarici ölkələrdən də mütəxəssislərin iştirakı ilə kardionkologiya üzrə beynəlxalq konqres keçirdi. Rəsmi sayt, sosial şəbəkələr vasitəsilə sorğular keçirildi, istəklər öyrənildi, nəzərə alındı. Koronavirusla mübarizədə birlik, fədakarlıq göstərdilər. Toxunduqlarımıza düşmən kimi baxıb, sərhəd qoyub, evdə qaldığımız günlərdə onlar insanlığın xidmətində durdular. Yaşatmağı seçdilər. Evdə qal biz gəlirik və evdə dəstək aksiyası ilə 65 yaşdan yuxarı vətəndaşlarımıza xüsusi xidmətlər etdilər. Bir can üçün öz canlarını fəda etdilər. Xalqımızın sözün əsl mənasında gözə görünməyən ağ xalatlı qəhrəmanları oldular. Azərbaycanın qəhrəman oğulları, Prezident, Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında 44 gün ərzində tariximizin ən şərəfli səhifələrindən biri yazıldı. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bu qələbə şəhidlərimizin qanı, eyni zamanda Vətən müharibəsi veteranlarının döyüşlərdə böyük fədakarlığı hesabına qazanıldı. Dövlət siyasətinin əsas prioritet istiqamətlərindən olan şəhid ailələri və qazilərimizə diqqət və qayğı göstərməyi, biz də öz mənəvi borcumuzu bilərək daim onlardan öz dəstəyimizi əsirgəmədik. Elmi Tədqiqat Kardiologiya İnstitutunun rəhbərliyinin təşəbbüsü ilə onlar tərəfindən ölkəmizin dörd bir yanında şəhid ailələri və vətən müharibəsi iştirakçıları üçün mütəmadi olaraq tibbi aksiyalar keçirdi. Həmçinin ahlı şəxslər və uşaq sığınacaqlarının kiçik sakinləri üçün xəstəliklərin erkən mərhələdə aşkarlanması və ağrılaşmanın qarşısını almaq üçün tibbi yoxlamalar aparıldı. Ulu öndərimiz Heydər Əliyev tərəfindən təməli qoyulan, bugün Prezident İlham Əliyev tərəfindən ən yüksək səviyyədə davam etdirilən inkişaf strategiyasına əsasən yeni tibb müəssisələrinin tikilməsi, bütün mövcud xəstəxana və poliklinikaların yenidən qurulması və modernləşdirilməsi, ən müasir avadanlıqlarla təchizatı,
millətimizə çoxsaylı tibbi xidmətin ödənişsiz olaraq ən peşəkar şəkildə göstərilməsi, mərkəzi icra edici ali orqan olan Səhiyyə Nazirliyinin tibbi xidmətlərinin hamı üçün əlçatan olması, səhiyyəmizin yüksəlişinin və dövlətimizin, əhalinin sağlamlığına verdiyi önəmin təzahürüdür. Elmi Tədqiqat Kardiologiya İnstitutu 45 ildir sizinlə.